Yeni Yasamalda satılan 3 otaqlı mənzilə 30 min manat endirim olundu. Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Paylaşımlarımızı bəyənib səhifəmizi takip etməyi unutmayın ki, satışa çıxarılan və yaxud da icarəyə verilən daşınmaz əmlaklar haqqında təcili, tam və ətraflı məlumatınız olsun. Hal-hazırda sizə təqdim etdiyim daşınmaz əmlak bina evidir. Yerləşir Yasamal rayonunda, Yeni Yasamal qəsəbəsində, Əsəd Əhmədov küçəsinin sonunda, Albalı uşaq bağçasının yaxınlığında. Yeni inşa olunmuş 17 mərtəbəli binanın 12-ci mərtəbəsində ümumi sahəsi 135 kvadrat olan qanuni 3 otaqlı, tam təmirli, isitmə sistemi kombi olan bir mənzildir. Sənədi kupçadır, ipotekaya yararlıdır. Təcili olaraq satışa çıxarılıbdır. Biz də istədik ki, çəkiliş edib siz dəyərli izləyicilərimizə təqdim edək. Binanın yerləşdiyi ərazi məktəbə, bağçaya və bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər bir neçə avtobus xəttinin dayanacağına da çox yaxın bir ərazidə yerləşir. Əgər sizin də satmaq istədiyiniz və yaxud icarəyə vermək istədiyiniz daşınmaz əmlakınız varsa, bölgəsindən asılı olmayaraq daşınmaz əmlakınızın şəkil və videolarını çəkib bizə göndərirsiniz və yaxud da zəng edirsiniz, biz özümüz gəlib çəkiliş edib özümüzə məxsus olan TikTok və YouTube səhifəmizdə sizin şəxsi telefon nömrənizlə paylaşım etməklə daha tez satışına və yaxud da icarəyə verilməsinə köməklik göstərə bilərik. Bir daha xatırladıram, bu mənzil yerləşir Yasamal rayonunda, Yeni Yasamal qəsəbəsində, Əsəd Əhmədov küçəsinin sonunda, Albalı uşaq bağçasının yaxınlığında, yeni inşa olunmuş 17 mərtəbəli binanın 12-ci mərtəbəsində ümumi sahəsi 135 kvadrat olan qanuni 3 otaqlı, tam təmirli, qazı, suyu, işığı daimi olan, isitmə sistemi kombi olan, sənədi kupçu olan, ipotekaya yararlı olan, hamamı ayrı, sanitar qovşağı ayrı olan, yel çəkən bir mənzildir. 3 istiqamətə pəncərəsi var. Böyük həyəti mövcuddur. Yaxınlıqda məktəb, bağça və bütün yaşayış obyektləri var. 2 sürətli lifti, yeraltı parkinqi var. 24 saat mühafizə sistemi mövcuddur. Dəyərli izləyicilər, bu mənzilin qiyməti təxminən 10 gün bundan öncə 255 minə təqdim olunurdu. Hal-hazırda təcili satıldığı üçün 30 min manat endirim olunubdur. Yəni hal-hazırda 225 min manata təqdim olunur. Real alıcı olarsa, ümid edirik ki, aşağı qiymətdə mümkündür. Bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə, 050 277 1435 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik.